Hər dəfə yumşaq dərisi, xoş ətri ilə balaları qucaqlamaq çox gözəldir. Amma bu həssas dəri xüsusi qayğı və qulluq tələb edir. Geyimlər dəri ilə təmas etdikcə tərkibindəki maddələrin dəriyə zərər vermə ehtimalı yaranır. Uşaq geyimləri üçün nəzərdə tutulan ekoloji təmiz və tərkibi neytral yuyucu vasitələrdən istifadə etmək lazımdır. Məhsulun tərkibini oxuyun. Məsələn, Unibaby yuyucu vasitələrinin tərkibində alkol, paraben, fosfat, ağardıcı, aktiv xlor, parfüm, SLS, SLES və boya yoxdur. Geyimin yumşaqlığı dəriyə toxunan məhsulun birbaşa təsiri baxımından da çox önəmlidir. Ona görə də biz analar paltar yumşaldıcılarından istifadə edirik, amma onları seçərkən də çox diqqətli olmalıyıq. Uşaq geyimləri üçün nəzərdə tutulan yuyucu vasitə və yumşaldıcılar istifadə edəndə biz arxayın oluruq ki, uşağımızın dərisində hər hansı bir allergik reaksiyaları yaranmayacaq. Məhsul tərkibində zərərli maddələrin olmaması isə bizi daha rahat və arxayın edəcək.